Bak canım bak. Bak ne gündedir. Bizim günümüz nedir bu da? Heyvan burada su içe bilmir. Heyvan. Bu çaydan biz aparıp çay damlıyoruz özümüz. Şimdi bak ne gündedir. Al özümüzü yiyebilmiyoruz bu çayda bak. Bizim problemimiz bizden 5 kilometre aralıda olan Lerik'in Piran kəndində yerleşen 10 ildir fəaliyyət göstərən broiler haqqındadır. Deməli bunlar kəsim olur da orada. Məsəl üçün cücələri yeşdirilir, cücəni kəsmək lazımdır. Tüm bir gündə məsəl üçün minlərlə cücəni kəsdilər. Cücənin kəsəndə onun içalatı meydana çıxır, tükü meydana çıxır, nə bilim o at qutları meydana çıxır və ya ölü cücələr meydana çıxır. Bunlar həmin bu cücələri yandırırlar. Kəndin mərkəzində elə kəsim sexinin yanında yandırırlar və bu yandırılan zamanda həmin o sərt üfünət meydana çıxır. Bu sərt üfünət də çox vaxt gecələr eləyirlər. İnsanlar yuxuda eləyirlər. Elə bilirlər ki, sanki gecələr gecədir, heç kim görməz də bunu. Yəni bu məqsədlə gecələr çox vaxt eləyirlər, amma düşünmürlər ki, gecə insanlar gecə də nəfəs alırlar, yatanda nəfəs alırlar, gündüz də nəfəs alırlar. Yəni ən azı 7 ildir biz bu üfünətdən zara gəlmişik. Bax, yəqin hiss edirsiniz özünüz də mən dayana-dayana danışıram. Nəfəs yollarımda çox problemlər yaranıb. Məndə belə bir dənə xasiyyət də var. Vörnümə gələn kimi mən yata bilmirəm. Durub ayılıram, mən nə etməliyəm, özümü asmalıyam. Asandan sonra televizorda çıxır, arvad dəli idi özümü asdım. Mən dəli deyiləm, mən normal insanam. İki uşaq anasıyam. Yaşım da 58, mən nə etməliyəm. Biz mən yoxu, obşi millət. Camat baba oldu axı. Bu nə bir dənə saramcan çəkir. Nəfəs bölümünün məndə yaranır. Mən deyirəm də, məndə bağırsaq xəstəsiyəm. O da, siz özünüz də biləsiniz, o da psixi təsir edir. Adam bir damcı çörək tapır, bir damcı evində yesin da o. Belədir. Yesin evində bir damcı. Onu da biz yiyə bilmirik. Nəyə sənə qurban olum? Mən, biz ne, kimə müraciət elə biz bilmirik. Demirik, azadlıqdır. Biz də azad yaşamaq istəyirik. Biz demirik ki, İqbal orada o zavodu çıxarsın, bağlasa mən orada zavod salan da öyləm ki, biz də yaşamaq istəyirik. Mən özüm ürək xəstəsiyə adamım. Mən yata bilmirəm. Pəncələri bağlayıram, ürəyim tutulur. Dözə bilmirik də, çox iyi bilir. Murda bilmir, necə deyimi? Yatmaq olmur, Allah'a ondursun. Mən özüm də xəstə adamım. Bax, titriyib mən badım. Mən özüm xəstəyim. Mən doy nə deyəm, dözmək olmur. Bax, su yoxdur, çayda suyu gətirirdik, paltar yuyardık, indi o da yoxdur. Quyularda su yoxdur, sonra bu da buradan çıxıb. Onlar məhv elədilər hamı. Boraqdılar hər şeyi çayın içinə, o da yoxdur, o su da yoxdur. Bununla bağlı biz çox şikayətlər eləmişik. Ümumiyyətlə, Ekologiya Nazirliyini də çox biz bura dəvət eləmişik. Çox dəvət eləmişik. Məsələ budur ki, bu həll olunmur. O həmin o kəsim sexinin də rəhbəri, deputat, Lerik deputatı İqbal Məmmədovun qardaşı Çingiz Məmmədovun adınadır. Onun oğlu oranın rəhbəri olmalıdır.